Nəfər olur ə o? İçinizə bir dənə maşın tapşırmışam. Özdə elə belə maşın deyil, pahalı maşındır. Gedib maşını çırpmasız Karatez, Rafael Ağayevin maşınına. Hə? Nəfər olur ə o? Mənim sualıma cavab verin. İkinizə bir maşın tapşırmışam. İkinizə bir maşın tapşırmışam. Birini dedim özdə rolda olsun, biri də olsun qaz pedalı basmaq üçün. Bəs nətər olur o? Nətər olur ki, siz bir-birinizə xəbər eləmədən ki, sağdan maşın gəlir, soldan maşın gəlir, ehtiyatlı ol, güzgülərə baxmırsınız, eləmirsiniz, ha? Bir-birinizə danışmırsınız maşında. Ha? Sən nənəm, hə? Sən nənəm. Nətər olur, hə? Mən onunla danışmıram, mədərəz. Mən onunla danışmıram. Nətər olur, hə? Siz eyni maşında gəlirsiniz, eyni adamın can güdənisiniz, bir-birinizdən danışmırsınız. Ha? Nətər olur, hə? Başınız xarabdır sizin. Gid olubsun siz. Götür bunu. Bu konfet sənin. Götür bunu. Bu konfet də sənin. Konfeti açırsınız, yeyirsiniz, dilinizi şirin eləyirsiniz, bir-birinizə quzaqlayıb öpürsünüz. Quzaqlaşın. Quzaqlaşın. Öpün bir-birinizi. Ay, sağ olun. So, indən belə axırıncı dəfə olsun ki, siz bir-birinizdən küsürsünüz. Hələ bəxtiniz gətirib ki, Rafaelin atdığı o təpiklər sizin başınızın üstündən keçib. O təpiklərdən biri hansınıza dəysiydi, birinizə indi balinistaya su başlayırdıq, birinizə də qan daşıyırdıq. Sən hara baxırdın, hə? Sən hara baxırdın? Bunlardan böyüksən, bunların aqsaqqalısan. Bunlar bir-birindən küsəndə heç olmasa sən bir böyük öyüd nəsiyyəti ver ki, aya dalaşmayın, aya küsüşməyin. Bu giz yenə də zəngilir mən. Füzələ, tez yanma gəl. Biraz tez ol. Tez tez. Davay etmə. Gəl. Allah bu gücə cavab ver. Yesi bas, yesi bas cavab ver tez. Alo. Bəli, buyurun. Kimdir? Şəmməlim, fəlakətdir. Dirəm, nə deyir? Eşdirəm, nə olur? Nə deyir? Şəmməlim deyir ki, nə deyirsiniz? Deyir, sizinlə dəcil görüşməlidir, işi var. Dirəm, problemdir, gələcəm birazdan. İndi bu dəqiqə işim var əlimdə. Şəmməlim deyir ki, gəlirəm birazdan. Deyir, neçə dəqiqə gəlirsiniz? 15 dəqiqə gəlirəm denən, 15 dəqiqə. Şəmməlim deyir ki, 15 dəqiqə gəlirəm. Xeyr, anası deyiləm. Katibəsiyəm. Oldu, sağ olun. Ad boyu da bas. Başa düşdürsə. So, başınızı aşağı salırsınız, işinizi görürsünüz. Bir də ən başlıcası sizin üçün bir nömrəli nədir? Şəmməlimin təhlükəsizliyi. Bəs salam. Mənə bir şey olsa, ha, mənim bir dənə dırnağım qanasa, so, üçünüz də batdınız. Başa düşdünüz ə? Ha? Mən burada söz deyirəm, bunlar bir-birinə nəsə deyək, burada qımışırlar. Nəsə gülməli bir şeydir, deyilmə, ha? Ha? Takılır, nəsə gülməli bir şeydir, deyilmə sən? Səni qaldırıb bunu vuraram təpənə, ha? Hissləndirmə məni. Bax, buna bax hələ, boyuna bax elə. Nəyə gülürsən, ha? Nəyə gülürsən, ha? Ha? Davay, çıx bayra. Çıx bayra. Davay, sən də. Davay, sən də. Çıx, çıx. Hamı, hamı bayra.